Realdasız. Ötən il kesilmesi nəzərdə tutulur. Lakin koronavirus pandemiyasına görə bu ilə təxirə salınan futbol üzrə Avropa Çempionatı nəhayət start götürüb. Ötən gün açılış maçında İtalya millisi doğma divarı arasında Roma'nın Olimpiko stadionunda Türkiyə kollektivini 3-0 hesabı ilə məğlub elədi. Çempionatın ikinci oyunu isə Bakı Olimpiya stadionunda bu dəqiqələrdə keçirilir. Hazırda İsveçrə və US kollektivləri ikinci hissəni yəni oynayırlar. İlk hissədə komandaların baş məşqçilərinin meydana bıraxdığı start heyətlərini nəzərinizə çatdırmaq istəyirik. Wales millisi Daniel Ward, Ben Davies, Joe Rodon, Joe Allen, Aaron Ramsey, Gareth Bale komandanın kapitanı, Kiefer Moore, Connor Roberts, Joe Morel, Daniel James və Chris Mayfan ikisi də meydana çıxıb. Wales seçməsinin baş məşqçisi Robert Page'dir. İsveçrə kollektivinin baş məşqçisi Vladimir Petkovic isə aşağıdakı heyəti meydana bıraxıb. Jan Zomer, Kevin Mbabu, Nico Elvedi, Manuel Akanji, Brill Embolo, Rome Freuler, Haris Seferovic, Granik Xhaka, İsveçrə millisinin kapitanı, Ricardo Rodriguez, Fabian Scher və Cerdan Shaqiri. Qeyd edək ki, komandalar indiyənə dək 11 dəfə üz-üzə gəliblər. 8 qarşılaşmada İsveçrə millisi, 3 görüşlü isə US kollektivi qələbə qazanıb və məlum olduğu kimi komandalar indiyənə dək heç-heçə etməyiblər. Qeyd edək ki, indiki oyuna, bugünkü oyuna təxminən 16.000 bilet satılıb. Bakı Olimpiya stadionunda bundan sonra daha A qrupunun daha 2 oyunu təşkil olunacaq. Hər 2 oyunda Türkiyə kollektivi meydana çıxacaq. Ay ulduzlar Wales və İsveçrə milliləri ilə üz-üzə gələcəklər. Bundan sonra isə 4-də 1 final mərhələsinin bir oyunu təşkil olunacaq. Həmin oyunda hansı komandaların mübarizə aparacağı isə hələ ki məlum deyil. Kollektivlərin adlarına qrup mərhələsi başa çatdıqdan sonra aydınlıq gələcək. Realda qalın, realı izləməkdə davam edin.